Azərbaycanda əhali yeni biometrik sənədlərlə təmin ediləcək. Bu sahədə qəbul edilmiş dövlət proqramının reallaşdırılması mütəşəkkil və beynəlxalq cinayətkarlığa qarşı mübarizəyə əhəmiyyətli dəstək verəcək. Şəxsiyyəti təsdiq edən biometrik sənədlər dedikdə göz rəngi, barmaq izi, imza, yazı xətti kimi təkrar olunmaz əlamətlər üzündə birləşən pasport və vəsiqələr nəzərdə tutulur. 11 sentyabr terror aktından sonra bu tip sənədlərin hazırlanması gündəmə gəlib. 2007-ci il fevralın 13-də Azərbaycanda da biometrik eyniləşdirmə sisteminin yaradılması ilə bağlı dövlət proqramı qəbul edilib. Yəni o beynəlxalq terrorizmdən mübarizə aparılması, transmilli cinayətkarlara qarşı mübarizə aparılması, insan alverinə qarşı mübarizə aparılması məqsədi ilə bu sistemin qarşısında duran əsas vəzifələr bunlardan ibarətdir. Ona görə də Azərbaycanda həmin o pasportların istehsalı ilə bağlı, yəni həm pasportların, həm də şəxsiyyəti müəyyənləşdirən digər sənədlərin istehsalı ilə bağlı müəyyən belə deyək ki, işlər aparılır. İnformasiya texnologiyaları institutunda keçirilmiş seminarda biometrik eyniləşdirmə sisteminin yaradılması ilə bağlı görülmüş işlər müzakirə edildi. Bildirildi ki, sistemin yaradılması üçün əvvəlcə hüquqi baza yaradılıb. Dövlət proqramına əsasən artıq gələn ildən əhali biometrik vəsiqə və pasportlarla təmin ediləcək. Proqram iki hissədən ibarətdir. Birinci 2007-2009-cuları əhatə eləyir və ikinci mərhələ isə 2010-2012-ci illəri demək əhatə eləyir. Ona görə də hesab edilir ki, 2010-cu ildən sonra Azərbaycan vətəndaşları o biometrik texnologiyalar əsasında hazırlanmış şəxsiyyəti müəyyənləşdirən, identifikasiya edən sənədlərlə təmin olunacaqdır. Vəsiqə və pasportların hazırlanmasında Azərbaycan aparıcı qərb dövlətlərinin təcrübəsini öyrənir. Biometrik pasportların istehsalını isə tenderdə qalib gəlmiş təşkilat həyata keçirəcək. Elzar Ağayev, Turab Məmmədov, Lider TV.